QHT-lərə Dövlət Dəstək Şurası brifing keçirib. Asaylı xalqlar arasında Azərbaycançılıq təbliğ olunur. Lobby Az saytının təqdimatı keçirilib. QHT nümayəndələri Kiyevdə regional tədbirdə iştirak ediblər. Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurası ilk dəfə olaraq layihələrin qiymətləndirilməsinə vətəndaşları dəvət edib. Bunu Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının Səlis Elektron Vətəndaş Proqramının tətbiqinin nəticəsinə həsr olunmuş brifinqdə Şura sədri Azay Quliyev bildirib. Azay Quliyevin sözlərinə görə ekspertlərlə yanaşı vətəndaşların da layihələrin qiymətləndirilməsində iştirakının əsas məqsədi layihələrin ictimaiyyətə açıq olmasını, aşkarlığın ən yüksək səviyyədə təşkilini və dövlət vəsaitinin xərclənməsi prosesində onların şəffaflığını təmin etmək olub. Elektron vətəndaş proqramı tətbiqində əsas məqsədlərimizə biri buydu ki, əldə olunan nəticələri biz təkcə vətəndaşların müzakirəsini verməyək, bütövlükdə vətəndaşları Şuranın fəaliyyətində bir ictimai nəzarət funksiyasını daha yaxşı formada təmin olmasına, tətbiq olmasına şərait yaradaq. Biz ki, burada həm də ictimai nəzarət elementi var və vətəndaşlar bizim hansı formada maliyyələri, layihələri maliyyələşdirdiyimizi görürlər və orada iştirak edirlər. Astarada Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə kamillik vətəndaşlarının hüquqi maarifləndirilməsi ictimai birliyinin reallaşdırdığı Azərbaycançılıq ideologiyasının təbliği istiqamətində silsilə tədbirlərin keçirilməsi layihəsi çərçivəsində maarifləndirmə tədbiri təşkil olunub. Tədbirdə kütləvi informasiya vasitələrinin və qeyri-hökumət təşkilatlarının nümayəndələri, Astara qəzetinin əməkdaşları, ictimai təmsilçiləri iştirak ediblər. Tədbirdə çıxış edən Astara qəzetinin baş redaktoru Fəridə Ağazadə layihənin məqsəd və vəzifələri barədə məlumat verib. Maarifləndirilmə tədbirində kamillik vətəndaşlarının hüquqi maarifləndirilməsi ictimai birliyinin sədri, Azadinform informasiya agentliyinin baş redaktoru, Mətbuat Şurasının idarə heyətinin üzvü Niyaz Niftiyevin məruzəsi dinlənilib. Azərbaycançılıq ideologiyasının iki təməl prinsipi dövlətçilik və vətənpərvərliyi özündə birləşdirdiyini vurğulayan Niyaz Niftiyev qeyd edib ki, müstəqilliyimizin ilk illərində Azərbaycanın düşdüyü dərin böhranın bir neçə səbəbi olub. Ermənistanın ölkəmizə qarşı hərbi təcavüzü, Qarabağdakı aqressiv erməni separatçılığının baş qaldırılması ilə yanaşı, həmin dövrdə respublikamızda milli etnik ixtilaf bölücülük meyilləri də güclənmişdi. Bu isə ayrı-ayrı bölgələrdə özünü göstərirdi. Bu Ərəfədə 93-cü ildə İlyəliyev gəldi və İlyəliyev Azərbaycanda yaşayan bütün xalqların dedi ki, bunlar Azərbaycanın zəngin sərvətidir. Məsələn, indiyə kimi heç kim durub deyə bilməz ki, Talış bu coğrafiyaya filan ildədir. Mən o tarixçini görməmişəm. Daha sonra çıxış edən Jurnalist Araşdırmalar Mərkəzinin sədri Seymur Verdizadə ölkəmizdə Azərbaycançılıq məfkurəsinin formalaşmasında ümumilli lider Heydər Əliyevin xidmətlərindən danışaraq qeyd edib ki, Azərbaycançılıq ölkəmizdə yaşayan xalqların və etnik qrupların sıx birliyini təcəssüm etdirən məfkurədir. İmkan verilməməlidir ki, kimsə bu birliyi pozsun. Sonda iştirakçıların sualları cavablandırılır. Azərbaycan Slavyan Gəncləri Assosiasiyası Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə reallaşdırdığı Lufbiaz informasiya portalının hazırlanması layihəsinin ilk təqdimatını edib. Təqdimatda millət vəkilləri, QHT-lərə Dövlət Dəstəyi Şurasının rəsmisi, Diasporla İş üzrə Dövlət Komitəsinin rəsmiləri, QHT, media rəhbərləri və gənclər iştirak ediblər. Logos Psixoloji və Nitq İnkişaf Mərkəzinin konfrans salonunda baş tutan
təqdimatı mərkəzin rəhbəri Təranə Məmmədova açaraq qonaqları salamladı. Təranə Məmmədova Lobbyaz saytının ölkəmizdə aparılan uğurlu diaspor siyasətinə mühüm töhfə olacağını qeyd etdi. Daha sonra Azərbaycan Slavyan Gəncləri Assosiasiyası sədri, internet media ekspert Səbuhi Abbasov çıxış edərək layihə haqqında geniş məlumat verib. QHT sədri bildirib ki, bizim təşkilatımızın əsas strateji profillərindən biri də diaspor siyasətidir. Təşkilatın bu gün Rusiyada, Ukraynada, Polşada və Belarusda nümayəndəçiləri fəaliyyət göstərir. Bu mənada biz dünya azərbaycanlılarının iç lobby informasiya mərkəzinin yaradılmasını zəruri hesab etdik. Əminəm ki, bu mərkəz qısa zaman kəsiyində dünyanın dörd bir yanına səpələnmiş soydaşlarımıza lazımi informasiya dəstəyini göstərə biləcək deyə Səbuhi Abbasov qeyd edib. Daha sonra millət vəkili Elşən Musayev çıxış edərək əsası Ulu Öndər Heydər Əliyev tərəfindən qoyulan diaspor siyasətinin Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirildiyini dedi. Elşən Musayev müasir dünya çağırışlarına advokat olaraq belə informasiya mərkəzlərinin yaradılmasının zəruri olduğunu bildirdi. QHT-lərə Dövlət Dəstəyi Şurasının katibi Nərgiz Xələf isə çıxışında Şuranın diaspor istiqamətində gördüyü işlərdən danışdı. Şuranın yarandığı gündən bu sahəyə xüsusi önəm verildiyini deyən Nərgiz Xələf bu kimi layihələrin xüsusi olaraq dəstəkləndiyini dedi. Digər çıxışçılar da lobbiçiliyin inkişafında innovativ alətlərin tətbiqinin vacib olduğunu və bu informasiya resursunun dünya azərbaycanlılarının informasiya təminatına töhfə verəcəyini qeyd ediblər. Tədbirin sonunda Lobbyaz saytı iştirakçılara təqdim edildi. Bu layihə birbaşa bizim təşkilatın bir növ profilinə uyğun bir layihədir. Bilirsiniz ki, Azərbaycan Slavyan Gənclər Assosiasiyası Slavyan ölkələrində nümayəndəlikləri var. Diaspor fəaliyyətindən neçə illərdir məşğul oluruq. Təşkilatımızın apardığı sosioloji araşdırmadan sonra belə qənaətə gəldik ki, diaspor təşkilatlarımız üçün, dünyada yaşayan azərbaycanlılar üçün bir informasiya resurs mərkəzinin yaradılmasını təmin edək və bununla bağlı biz QHT-lər Dövlət Dəstəyi Şurasına müraciət etdik. İki aylıq layihə çərçivəsində biz Lobbyaz informasiya mərkəzinin yaradılması ilə bağlı layihəyə start verdik. Artıq bugün çox qısa zaman kəsiyində, təxminən bir ay müddətində biz iki dildə Lobbyaz saytını yaratdıq. Məlumat üçün qeyd edim ki, bu Azərbaycanda ilk dünya azərbaycanlılarının, yəni Azərbaycan lobbisinin inkişafına töhfə verən ilk informasiya resurs mərkəzidir və iki dildə Azərbaycan rus dilində fəaliyyət göstərir və düşünürük ki, gələcəkdə biz bu saytın həm də ingilis dili versiyasını açaq. Təbii ki, bu zamanla bağlı olan bir məsələdir. Azərbaycanın dünyada tanınılması istiqamətində müəyyən işlərin görülməsi ilə bağlı da biz təbii ki, sayt olaraq, Lobbyaz olaraq öz töhfəmizi verəcəyik. Düşünürəm ki, uğurlu layihə olacaq, çünki Azərbaycanda artıq Ulu Öndər tərəfindən əsası qoyulan diaspor siyasəti bu gün də uğurla davam etdirilir. Diaspora komitəsi də uğurla bu siyasəti həyata keçirir və düşünürəm ki, Lobbyaz saytı sadəcə olaraq bu inkişafa, bu fəaliyyətə öz töhfəsini verəcəkdir. Kiyevdə 11 ölkənin 35 vətəndaş cəmiyyəti təşkilatı nümayəndəsinin iştirakı ilə Vərəmlə bağlı regional tədbir keçirilib. Tədbirdə Azərbaycanı Vərəm əleyhinə QHT koalisiyasının üzvləri, Sağlamlığa Xidmət İctimai Birliyinin sədri Elçin Muxtarlı və Vərəmsiz Gələcəyi Doğru İctimai Birliyinin sədri Çingiz Ramazanlı təmsil ediblər. Çingiz Ramazanlı tədbirlə bağlı fikirlərini QHT TV ilə bölüşüb. Avropa Vərəm Koalisiyasının dəstəyi ilə keçirilən bu yaxınlarda deməli iyun ayının 18-20 tarixlərində Ukraynanın Kiyev şəhərində möhtəşəm bir tədbirin başlanmasına imza atıldı. Kiyev görüşünün əsas mövzusu dünya isə Ümumiyyə Səhiyyə Təşkilatının yeni protokollarına əsasən inyeksiyon vərəm çox sayılı dərmanlara və geniş sayılı dərmanlara davamlı vərəmin müalicəsində inyeksiyon dərman preparatlarının getdikcə ləğv olunub çıxarılması, müalicə sxemindən çıxarılması və bununla bağlı yeni nəsil dərmanların qısa müddətli vərəm müalicə kursuna və uzun müddətli vərəm müalicə kursu zamanı istifadə olunan yeni nəsil dərman preparatlarının, vərəm əleyhinə dərman preparatlarının ölkələr tərəfindən alınması və müalicəyə qoşulması sahəsində ən effektiv, zərərsiz, təhlükəsiz yolların seçilməsində vətəndaş cəmiyyətində iştirakına həsr olmuşdu. Üç gün ərzində çox geniş müzakirə olunan mövzuları oldu, hansı ki onlardan qeyd etdiyim kimi təhlükəsiz müalicə prosesinə qoşulmaqda Azərbaycanın vətəndaş cəmiyyəti institutlarının rolu və onların qaldırdığı məsələlər məhz dövlət qarşısında öhdəciliklərinə həsr olunmuşdu ki, yeni təlimlər, yeni formalar hazırlandı, hansı formada təkliflər paketləri verilsin və
bu sahədə işlər daha da təkmilləşdirilsin. Kiyev şəhərində ikinci böyük məsələ qlobal kokusla bağlı olan məsələ oldu ki, məhz cəlb olunmuş deputatlar sayəsində ölkələrdən 11 ölkə iştirakçı ölkənin deputatlarından cəlb olunmuş bir heyətlə görülmüş işlər əsnasında hesabat məzmununda böyük bir toplantı keçirildi, ikinci toplantı keçirildi. Azərbaycanın da bu sahədəki təcrübəsi orada Elçi Muxtarın vasitəsilə təqdim olundu. Hansı ki, biz konferanslarımızda, tədbirlərimizdə daima çıxış edib, daima işıqlandırırıq ki, Azərbaycanın vərəm əleyhinə koalisiyasının işinə çox böyük töhfələr vermiş bizim hörmətli deputatlarımız Sona Əliyeva, Qənirə Paşayeva, Sədaqət Vəliyeva, Məlahət İbrahimqızı kimi deputatlarımız bizə hansı sahələrdə doğrudan da kömək etmişdir. Xüsusilə vurğulamaq istəyərdim ki, Azərbaycan Vərəm Koalisiyasının işi ilə çox yaxından tanış olduğuna görə və bu deputatlarımız həqiqətən bizim ortaya çıxartdığımız məsələlərə çox həssas yanaşmışlar və onların vasitəsilə bir çox sosial problemlərin həlli bugünə qədər öz həllini tapmaqdadır. Bunun məhsuldar olduğunu isə biz hər konferanslarda hesabat formasında da vermişik və Elçin müəllim muxtarlığında Kiyev şəhərində qlobal kokusun iclasında böyük bir təqdimat oldu və çox böyük gürültülü anslaqla qarşılandı həqiqətən. Çünki Azərbaycan praktikası həqiqətən də öyrənilməyə layiqdir ki, bu sahədə də işlərimiz, fəaliyyətimiz durmadan artır. Həqiqətən çox böyük məsələlərə toxunulan Kiyev konferansı çox məhsuldar keçdi. Son halda isə bu qərara gəlindi ki, ölkədə Milli Vərəm proqramına və ölkənin Səhiyyə Nazirliyinə Vətəndaş Cəmiyyəti İnstitutu tərəfindən Vərəm sahəsində çalışan QHT-lər və Azərbaycan Vərəm Koalisiyası tərəfindən müraciət forması hazırlansın. Müraciətin məzmunu isə ölkəyə gətiriləcək yeni nəsil dərmanların daha təhlükəsiz və daha əl çatanlığı sahəsində olsun.